Ermənistanın baş naziri Nikol Paşinyan Münxen Təhlükəsizlik Konferansını başına taxtığı kepka ilə fəth edir. O, qərb siyasətinin aparıcılarını yanına İcevanın kolxoz bazarındakı əri satıcısı imicində gedir. Axı insanı geyiminə görə qarşılayırlar. Bunlar erməni mətbuatında Nikolun Almanya səfəri ilə bağlı yazılan fikirlərdir. Amma onun görünüşü ilə bağlı tənqidlər daha yumşaqdır. Nəinki yürütdüyü siyasətlə bağlı. Belə ki, hazırda erməni mediyası Paşinyanı avantürist siyasət aparmaqda günahlandırır. Müxtəlif səviyyəli erməni rəsmilər başnazirin ölkəni uçuruma apardığını dilə gətirir. İctimaiyyətdə isə belə bir rəy formalaşıb ki, Ermənistanın məxməri hakimiyyətinin Münxen səyahəti azərbaycanpərəst manipulyasiyaların, anti-erməni rəvayətlərin və primitiv yalanların yeni dozası ilə yadda qalıb. Paşinyanın komandası tədbir müddətində Qarabağın itirilməsini əsaslandırmağa çalışıb, amma səsləndirilən fikirlər məntiqli hesab oluna bilməz. İradəsiz baş nazir necə olar? Sanki Paşinyan əyani şəkildə bunu göstərmək üçün Münxenə gedib. O, Ermənistanı xilas etməyin yeganə yolu kimi ölkənin parçalanmasının zəruriliyini göstərir. Nikolun Almanya'daki Ermeni icmasının nümayəndələri qarşısındakı çıxışında səsləndirdiyi Azərbaycan pərəst rəvayətləri isə təhlil etmək istəmirəm. İrəvan Azərbaycan hakimiyyəti ilə çox ahəngdar hərəkət edir. Məxməri medianın yaydığı yalan informasiyalar isə hazırki gündəmi əks etdirmir. Münxendəki danışıqlardan sonra erməni politoloqlar Ermənistanın yalnız qərb platformasında danışıqları dəstəklədiyinə, Bakının isə istənilən formatda diktə edən tərəf olduğunu yazırlar. Bildirirlər ki, rəsmi Bakı qərb siyasətinin praqmatik maraqlara, o cümlədən iqtisadi və enerji maraqlarına söykəndiyini çox gözəl anlayır. Bu platformada Azərbaycan özünü Avropanın mühüm tərəfdaşı hesab edir. Ermənistanın hökumət başçısı isə Almanya və Britaniyanın məxfi kəşfiyyatının rəhbəri. Eləcə də Rusiyanın özünə bir nömrəli düşməni hesab etdiyi bütün strukturlarla görüşərək göstərdi ki, Rusiyanı təxribata çəkməkdən, hiddətləndirməkdən çəkinmir. Amma bu, İravanda da başa düşülən deyil. Çünki bunun müqabilində kollektiv qərb Ermənistana heç bir dəqiq vəd verməyib. Qısa desək, Paşinyanın Avropaya can atması və Moskvanın təmsil olunduğu təşkilatlardan üz çevirməsi İravanda fəlakət ssenarisi kimi dəyərləndirilir. Paşinyan sadəcə olaraq qərbin bizi xilas edəcəyinə ümid edərək avantüraya əl atır. Ermənistanın gələcəyi və suverenliyini masaya qoyur. Buna Rus ruleti də deyə bilərik. Amma Rus ruletində belə sağ qalma ehtimalı 84,4%-dən yüksəkdir. Ermənistanın isə yaranan bu vəziyyətdən zərərsiz çıxmaq ehtimalı daha azdır. Üstəlik, Nikol bunu riskə getmək hüququ olmadan edir. O, öz əmlakını və ailəsinin mənfəətini masaya qoya bilər. Öz məsələsidir, amma heç kim dövlətçiliyimizi təhdid edə bilməz. Paşinyanın yürütdüyü xarici siyasətin nəticələri çox ağır olacaq. Ermənistanın baş nazirinə qarşı bu tənqidlər isə yeni deyil. O, elə Münxendəki erməni icmasının nümayəndələri ilə görüşündə də az qala top atəşinə tutulmuşdu. İcma Nikoldan soruşmuşdu ki, Qarabağın itirilməsindən bu qədər uğursuzluqdan sonra istifa vermək cəsarəti sizdə varmı? Paşinyan isə belə cavab vermişdi ki, mən xalqdan səlahiyyət və mandat almışam. Hətta o demişdi ki, mənə satqın xarici agent deyə bilərsiniz. Amma eyni ruhda davam etsək, vətənimizi itirməyəcəyik. Hökumət rəhbərinin bu sözləri də ölkəsində ciddi narazılıqla qarşılanıb. Bildirilib ki, şüurlu və dövlət sevgisi olan adam öz kriminal siyasətinə haqq qazandırmaq əvəzinə Ermənistan naminə çoxdan istifa verərdi. Paşinyan isə kreslosunu qoyub getmək istəmir, çünki onun məqsədi ölkəyə daha ağır zərbələr vurmaqdır. Nikol Paşinyan öz siyasətinin dağıdıcı nəticələrinə görə peşmanlıq hissi belə keçirmir. Hətta mən düşünürəm ki, onun yeni planı var. Fikrimcə qarşıdan gələn planlaşdırılmış müharibədə Ermənistanı yeni itkilər və daha böyük faciələr gözləyir. Qarşıdurmanın yaşanacağı coğrafiya, Zəngəzur, mövzu dəhliz, əsas məqsəd regional vəziyyəti Rusiya-İran maraqlarına qarşı dəyişməkdir. Ödəniş üsulu isə Ermənistanın maraqları və dövlətçiliyinin gələcəyidir. Böyük ehtimal Həm reallaşdırmaq istədiyi konstitusiya dəyişiklikləri, həm də Münxendə sərgilədiyi məğlub imicinə görə Paşinyan Ermənistanda hədəf obyektinə çevrilib. Hətta bütün bunların sabah İrəvanda müxalifət qüvvələrinin Paşinyan istefa şüarları ilə keçirəcəyi mitingin hərəkət verici qüvvəsi olacağı da istisna deyil. Bununla belə Nikol təkcə ölkəsində sıxışdırılmır. Onun konferansda Rusiya ilə bağlı səsləndirdiyi fikirlər də xeyli diqqət çəkib və Kremldə narazılıqla qarşılanıb. Baş nazirin 10 noyabr
bəyanatında Ermənistan ərazisindən keçən nəqliyyat kommunikasiyalarına Rusiyanın nəzarətinin mümkünlüyü barədə bənd yoxdur deməsinə qarşılıq olaraq Moskva faktları təqdim edib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov isə Ukraynadakı vəziyyətlə bağlı Moskva və İrəvanın mövqelərindəki fərq barədə danışan Paşinyanın bəyanatını şərh edərkən deyib ki, bu reallıqdır. Amma Rusiya Ermənistana israrla haqlı olduğunu izah etməyə davam edəcək. Görünür, Paşinyanın Rusiyanın Ukraynada işğalçı müharibə apardığını deməsi onun üçün ciddi baş ağrısına çevriləcək.